Kızlar, mən salona getdim. Özüm biraz palyatkaya saldım. Gəldim. İstədim sizə bu dəzgahı çəkim. Soruşursunuz məndən ki, bəs dəzgahı aboy necə oldu? Göstərim sizə. Baxın. Bəzi yerlərdə qalxır yuxarı. Kley yaxşı yapışmır. Mən basıram, yapışır. Sonra yenə də qalxır. Bu hissə ümumiyyətcə yapışmadı. Bu alt hissələr. Ümumiyyətlə bu kənar yapışmadı. Bu tərəf ancaq yaxşı yapışdı, görürsünüz. Amma yenə də burada bəzi yerlərdə də çıxıntılar var. Burada da bəzi şeylər almışdım. Gəldim, elə ovaya girdim. Keçən dünənləri yoldaşım konfet taxa bilmədi mən istədiyimdən. Yenə aldım bu konfetdən. Sonra yubileyni piçini götürdüm. Sonra belə bir halvadan götürdüm, aldım. Ümumiyyətlə, mən halva yeyənim, çox xoşlayıram halvanı. Sonra bunu keçən səfər mamam üçün almışdım. Əlcəklərlə, pinqvinlər. Onu dedim, aparım evə, bağa. Mamagil onsu da az qalıb, mamagil də köçəcək bağa. Sonra kəsmik götürdüm, 4 dənə kəsmik. 89 qəpiyə düşmüşdü, 1 manatdan. 90 qəpiyə düşmüşdü. Sonra belə bir istəmirəmə çıxardım hamısını. Belə bir küncütlü araks aldım. 1 manat 40 qəpiyə idi. Sonra nə götürdüm burada? Və salam da başqa elə bir şey götürmədim. Keçən səfər də bura gələndə İsananı gətirmişdim. Evə aparmağı yadımdan çıxartmışdım. Amma qəşəngdir. Ətir də yaxşıdır. Düzdür, mənim elə bir ki, favorimlərdə biri oldu bu. Həm İsana, bir də Palmolive. Palmolive üçün vaxşı ürəyim gedir. Çox xoşum gəlir. Bu da elə bir ki, bu da qəşəngdir. Bunu da bəyəndim. Bunları mən qoyum. Bir yoldaşımın zəngini gözləyirəm. Yoldaşım zəngiləsin, düşəcəm aşağı. Nəhayət evə gəldik, axır ki, yoldaşım da yol üstü öz getdiyi İran dükanına getdi, duruyaq götürdü bundan 11 manat desin 50 qəpiyə idi. Sonra xoşladı, öz xoşladı, konfetdən götürdü, bir də paraşok demişdim alsın, paraşokdakı ağlar üçün bu paraşokdan götürdü, birinci səfərdir bundan istifadə eləyəcəm. İndi görək necə çıxacaq. Sadəcə olaraq mən son zamanlar Ariel-dən istifadə edirdim de bundan. Yəni oksi gücü etkili. Bu çox gözəl, qəşəng yoğurdu. Sadəcə olaraq bunlar hal-hazırda 21 manata qalxıb qiyməti 5 kilosu 21 manata qalxdığı üçün saxladım hələ ki, dedim ki, qoy nə varsa onu işlədim. İndirim nə vaxt olanda onu da alaram. Mən bunu indirimdə obadan almışdım 13 manata. Sərf elədi 21 manat hara, 13 manat hara. Ona görə nə vaxt indirimdə olsa, mütləq bundan götürəcəm. O vaxta kimi də ki,
dedim bağdayıq da onsuz da. Dedim bundan, dedim Ari şeyden götür, İran marketinden götür ağlar üçün olanı. Bunun yaşılını bir dəfə almışdım, xoşum gəlməmişdi, yaxşı yumurdu. Amma indi bunu yoxlayacağım, görün bu necə yiyor. İndi mən bu paraşoku açım, ağlar var idi orada. Onları yuyacağım. Bir de dünənləri ayakkabının arabacımız soruşmuşdu ki, ayakkabıları nəylə yu, hansı rejimde yuyurum. İndi göstereceğim. O kloku da götürüm. Ördeklerimiz de gəzirlər, elə bulvardadılar. İndi mən bunu bir dənə kəsim. Dünənlərdə o kadar paltar yumuşam, o kadar paltar yumuşam ki, dünən artık gecəydi, dəhşət çox paltar çıxır yayda. Kızıma da dedim geçsin paltarları sərsin, dünənləri sərməmişdik. O bislər vardı, onları götürdü, getdi, yığdı. Qalanlar qaldı, indi ağlar qaldı. Dünənlər pastelləri dəyişmişdim öz otağımdakı. Uşaqlarınki hələ yox. Ona görə paltar çoxdur. İndi orada saxlamışam. Dün də evdə olmamışam deyə. Dedim indi yuyum. Sabahlarda ağları ataram. Günəşə ki, günəşdə də ağ paltarlar ağarır. İçi belədir. Düzdür, mən usta ağları yuyanda biraz da acı tökürəm. Onu, o da geçen ağardı. Ona görə dedim problem yoxdur. Alginin hansı olur, İran dükkanından al, gələn səfərdəki alacağım Ariel'dən. Paltar çoxdur, elə bir ucdan elə paltar çıxır, bilməm sizdə də elədir, yoxsa yox. Məndə elə bir ucdan elə paltar çıxır, bir dən bunu da düyünlüyüm. Mən ümumiyyətcə buna nə deyirlər? Pododiyalnikları düyünlüyüb salıram maşının içərisində. Yaxşı da yuyur. Yəni mən bunu baxmışam. Yəni türklərdən götürmüşəm. Bunlar düyünlürlər. O vaxtdan sonra mən də həmişə düyünlüyürəm. Salıram maşını da içərisində heç nə girmir. Bir də paltarları yuyanda çalışın maşının içini çox doldurmayın. Su dolanda çarxalaya bilsin. Məsələn, bunlar qaldı məndə. Bunları salmayacağım. Bunlar qaldı. Bir də qaralar. Bir də bunlar qaldı. Məndə rənglilər də qalıb. Bu pastellər də onu qoşun. İçərisinə də ki, biraz götürün. Düzdür, Ari, İranın düzdür, çox ilə də bəyənmirəm. Yenidə paraşoklarını. Məcbur götürdüm. Biraz da acı tutun. Bir az et, yarım çay kaşığı. Çox yox. Bunu qoşu işlədim. Ha, bir də Nara bacımız soruşmuşdu ki, mən hansı rejimdə yuyuram? 11 rejimdi. O idad. Səhv elədim. 11 rejimdi. 50 dəqiqədə idi deyəsən. Temperaturası da pamonu 50 idi, yoxsa 60 dərəcədə idi. Amma sizə deyim ki, evdə məsəl üçün məndə bu proqram yoxdur. Mən atıram bu rejimə, 60 dərəcəyə atıram yur. Bir də onu deyim ki, paraşutu həmişə 2 nömrəli atseka tökün. Bir nömrəliyə tökməyin. Bir nömrəli ancaq predvaritilin, bilməm Azərbaycanca necə səs deyilir. Predvaritilin stirka deyilir də. Əgər predvaritilinə əlavə nəsə yulma varsa, məsələn maşında yazılır da predvaritilinə stirka, onda paraşoku 1-ə tökün. Amma belənçinə 1-ə yox, 2-ci atseka. Deyə bax buna. Bilməm görəcəksiniz yoxsa yox. Hə, deyə işığı yandırdım. Bu 2. 2-yə tökmək lazımdır. Mən də həmişə 1-ə tökürdüm. Sonra mən axtardım, araşdırdım, baxdım videolara. Gördüm ki, yox, doğrudan da, məsəl üçün, ustalarımız deyir ki, yəni 2-yə tökmək lazımdır. Deyə bu da mən dostlarım.
konfetler de hazır koydum. Bayağı da elə kaşlokumu dəyişdim. Çoxdanki kaşlokdur bu. Bu kaşlokdan bezmişdim. Chanel'in kaşlokdur. Ucuzlu kaşlokdur. Bahalı kaşlok deyil. 12 mada almıştım. Belki de 3-4 il bundan qabaq. Bunu dəyişdim. Bezdim daha bunu. Bundan. Həm də ki bu hissəsi qulpu sınıb xarab olub. Dedim bir bunu dəyişim. Biraz yenilik olsun. Ama gedib bir dən başqasından alacağım. Bu da ucuzdur deyil. Çox bahalı kaşlok deyil. Sadəcə olaraq yumuşaqdır deyə. Mənim sumkamın dərisinə uyğundur. Sadəcə olaraq qara rəngindədir. Bunun enlilərindən istəyirəm almaq. Rahat girsin, rahat da bağlansın zamoku. Çünki burada şəxsiyyət vəsiqələrdir, uşaqların şəxsiyyət vəsiqələrdir. Hamısını buraya qoyuram deyə. Kartlardır, hamısı qoyuram bura deyə. Bu belənçinə şişir, güclə bağlanır. İndi biraz bezəndən sonra yenə bunu qoyacağım. Hələ təzəsi alına kimi. Mənim də elə xasiyyətim var ki, yəni ürəyim, yəni gözüm tutmalıdır o həmin şeyi, onu mən sıralı alacağım. Baha da olsa mən onu almalıyam. Belə bir dənə sizə qızlar, gözəl xanımlar, sizə bir məsləhət vermək istəyirəm kraska barəsində. Bu kraskanı keçən səfər mən getdim. Bir dəqiqə. Keçən səfər mən salona getdim. Belə bir kraskadan götürdüm. Yazılıb Made in Italia. Bunun bir dənəsi 13 manata aldım. Sizə deyim ki, heç bəyənmədim kraskanı. Hər saçı yuduqca boya axıb gedir. Həm də saçın o rəngi də hamısı itir. Bir də ki, saçımı tökdü bu kraska. Bunu mən 13 manata verdi salonda. Əgər sizə də salonda bu kraskadan əgər kimsə təklif eləsə, bu kraskadan götürməyin. Çox pis kraskadır. Saçı qoyun bir, saç tökülməsini qoyun bir kənara. Məsəl üçün, o saç tökülməsində elə adam var ki, mən də məsəl üçün saç tökülüb. Amma bəzilərində saç tökülməyə bilər. Amma bu kraska yuduqca axıb gedir. Ona görə heç məsləhət görmürəm bu kraskanı almaq. Özdə 2 kraska, mənim saçıma 2 kraska getdi. 26 manat pul vermişdim mən bu kraskaya. Çox heyfsilənirəm o pula, həddindən artıq. Çünki elə bil ki, o pulu havaya atmış oldum. Amma bu kraska, bunu mən Araz Marketdən almışdım. Nədir? Matchsiz. Maxis. Bu çox gözəl kraskadır. Bunun elə bir ki, su ilə birlikdə 6 manat 50 qəpiydi, yoxsa 7 manat. Ondan o tərəfə deyil, baha deyil. Bu kraskanı sizə məsləhət görürəm. Bunu saçınıza vurandan sonra axıb eləmir, saçı tökmür. Mən də şəxsəm saçımı tökmədi. Çox peşman oldum bunu almağıma. Gələn səfər saçı boyası alanda gəlib iminlə bu kraskadan alacağım. Çünki bu daha yaxşıdır. Məsəl üçün, mən işlətmişəm, çox bu kraska işlətmişəm. Çoxu saçımı töküb. Özə ki, çox qəribədir ki, bahalı-bahalı kraskalar almışam. L'Oreal'in almışam. Cürbəcürünü almışam. Onlar hamısı mən amiyaksız. Hamısı saçımı töküb. Amma sırf bu kraska çox gözəldir. İstədim ki, sizə bunu deyim ki, yəni əgər qarşınıza belə bir kraskanı təklif eləsələr, desələr ki, çox yaxşı kraskadır, İtaliyanındır, üstəlik yazıb, kaşmir yazıb, aloe vera yazıb, üstəlik də vitamin C yazıb. Saçımı tökdü, inanırsınız. Ona görə dedim sizə bunu da deyim. Yazıb ki, krem kraska для волос с vitaminом C. Heç bir vitamin C-ni görmədim, əksinə saçımı tökdü, kraska da getdi, axıb getdi. Ona görə məsləhət görmürəm bu kraskanı almaq. Dedim, bunu da sizə deyim, biləsiz. Belə qızlar, yəqin ki, bugünkü video qısa olacaq. İndi hələ montaj eləyəcəm bu videonu, yəqin ki, sabahları izləyəcəksiniz. Ümid edirəm, videoda qısa da olsa bəyənərsiniz. Sağ olun, sağ olun da qalın, özünüzə yaxşı baxın, inşallah görüşərik. Hələlik!